Həvətləxərləsin yolaşdıqlar. Demək, e, sınağımızın izahına baxırıq. Deyir hansı a, nümunədə hansı sözlər birləşmə yaratmır. Bunu məyənnəşdirmək üçün öncə hökmən nümunə daxilində fikir vermək lazımdır. Bizə deyir ki, 100 arzum var, 100 əməlim. Fikir ver. Var 100 arzum, 100 əməlim. Demək, 100 əməl, 100 arzu bunlar artıq nəyidir? Rahatsız söz birləşməsi əmələ gətirən bir nümunə formalaşdırmış oldu. Burada söz birləşməsi deyəcəksən. Burada bir səhv yoxdur. Daha sonra təmiz eşqim, təmiz dilim. Təmiz eşq, təmiz dil. Bu da getdi. Təzə qələm tuturalım. Bax, burada əli qələm tutub, bu kimdirsə, təzə burada yenicə mənasındadır. Yenicə və ya yeni-yeni mənasındadır. İndiyə qədər əlim bir şey, qələm tuta bilmirdi. Yəni bir şey yazmırdım. Amma indi yeni-yeni əlim qələm tutur. Bu mənada, bu məzmundadır. Bunu da gətirib yerinə qoyub ona əsasən cavabı mənaşdirmiş oluruq ki, təzə və qələm ifadələri burada hər hansısa bir söz birləşməsi yaratmış olmur. Çünki bunlar arasında fikir versəsəz, intonasiya var da. Təzə qələm tuturalım. Burada təzə qələm ifadəsindən söhbət getmir. Yəni yeni qələm almışam, o yeni qələm mənim əlim tutur. Söhbət bundan getmir. Cümlə bizə bunu çatdırmış olmur. Elə ona görə cavab olacaq burada C variantı. Yəni. İkinci sual Mürəkkəb adda haqqında deyilənlərdən biri yanlışdır. Söz birləşmə şəklində olurlar. Bir vurğu altında deyilən mürəkkəb adlar deyil. Mürəkkəb adlar artıq adı üstündə. Bunlar nəyidir? Söz birləşməsi formasında qurulurlar və artıq yeni bir birləşmə yaratmış olurlar. Bu söz birləşməsidir. Ona görə bunlar artıq bir vurğu altında deyilmmiş olmurlar. Bir vurğu altında deyilən nümunələr mürəkkəb sözlərdir. Cümlələrin bir üzv olurlar, həm şahir yazılırlar, bəziləri ixtisar şəklində yazılır, bəziləri ixtisar şəklində isə yazıla bilmir. Üç sözlərdən biri həm ismi, həm də feili birləşmənin əsas tərəfi ola bilər. Bax, dığı diyək şəkilçili sözlər harda görürsən gör, bu ismi birləşmənin aslı tərəfi və ya də dostu əsas tərəfi rolunu çıxış edə bilmir. Bu ismi birləşmənin əsas tərəfi olmaz. Harda gördün bu feili birləşmə formalaşdırmış olur. Daha sonra Qasaqasa qasa, bu feili bağlamadır. Feili bağlama ism-birləşmələrinə xas bir tərəfini ifadə etmiş. Olmur. Daha sonra şagil isimdir. İsim feili birləşmənin tərəfini ifadə etməz. İsim feili birləşmənin ya əsas tərəfi olsun, ya xətas tərəfi olsun, belə bir məqamı çatdırmış olmur. Çünki feili birləşmənin tərəfləri təsriflənməyən feillərdir. Təsdidəmə feil olduğuna görə belə bir məqamı biz orada görə bilmirik. Daha sonra əl açı yenə bu isimdir. Ona görə şərtimiz ödəməz danışma sözünü düşünə bilərik. Əgər e, məsələr demişdik, mənsubiyyət şəklisindən işlənərsə, əvvəlindəki yiyərk hal özünə təvə edir, onun danışması. Bu məqamda artıq biz deyirik ki, bu ney yir ismi birləşmə formalaşdırmış olur. Bu vəziyyətdə deyə bilərsən, ismi birləşmədə bir sıxıntı yoxdur. Bir də deyirsən ki, e, yaxşı danışmaq. E, yaxşı danışmaq. Bu ifadədə artıq nə nədir? məsdər tərkibə mənə gətirmiş oldu. Yəni bu həm elibirləşmə, həm də ismin birləşmənin müəyyən bir tərəfi rolunda çıxış eləyə biləcək bir sözdür mövcud vəziyyətdə. Demək, bu sualın cavabı olacaqdır variantı. Hansı birləşmənin birin səfər hərəkətinin subyektini bildirir? Subyekt demək işi icra edən deməkdir və subyekt məsələsinə sən axtarmazsa feili birləşmədir. Bəzən danışıq bu ismi birləşmədir, qoydun qırağa. Fikir ver, bizə gələnlər Yəni burada adətən belə nümunələrdə gördün tapa bilmirsən. Sil məsdər feli sifətin şəkilçisini. Ora bir d qoy. Bizə gəldik, haraya gəldi? Burada məkan mənası bildirmiş olar. Yəni burada artıq nə bildirir? Məkan yer bildirir. Yer e, təanlaşın ifadə edir birinci tərəf. Yəni biz birinci tərəfə subyekt deyə bilmirik. Və ya yaxşı oxudu sual verir. Necə nə tərzdə oxudu? Artıq tərzi bildirmiş olur. Daha sonra kitabı yazan burada kitabı yazdı. Nəyə yazdı? bu məqamda artıq olacaqlan e, yenə obyekt olmuş olacaq. Amma fikir ver, biz istədik. İstədik kim? Biz. İsteyən bizik, düzdür? Burda artıq e, işi görən subyekt e, rolunda olan biz olmuş olduğumuza görə cavab olacaq elə həmin variant. Daha sonra məktəb nəhayət birləşməsinin birinci tərəfi hansı sözlə əvəz istəyək, ikinci tərəf mənsubiyyət şəkilçisi dənə bilər. Biz bilirik ki, iki dənə söz var ki, bizdə. Bizim və sizin sözləri. Bu sözlər özündən sonra gələn sözdə mənsubiyyət şəkilçisi o ola bilər, olmayadılar. Demək, məktəbin həyəti ifadəsində gəlib bunun sizin sözü ilə və ya bizim sözü ilə əvəz eləsək, o zaman artıq sizin həyət formasında da işlədə işte, bilərik və ya bizim